Bakının Xətai rayonu Süleyman Əhmədov küçəsində yanğın baş verib. Belə ki, boya sexində baş verən yanğın Fövqəladə Hallar Nazirliyi əməkdaşları tərəfindən söndürülüb. Yanğınla əlaqədar Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə məlumat daxil olub və dərhal Nazirliyin müvafiq xilasetmə qüvvələri çağırış üzrə cəlb olundular. Təxminən 5-6 sot ərazini əhatə edən boya istehsalı sexində baş vermiş yanğın ətraf ərazilərə yayılmasına imkan verilmədən məhdudlaşdırıldı. Ərazidə obyektə məxsus bir neçə avtomobildə yanaraq kül oldu. Yanğın mürəkkəbliyinə baxmayaraq Fövqəladə Hallar Nazirliyinin qüvvələrinin peşəkar fəaliyyəti sayəsində genişlənərək ətraf ərazilərə, o cümlədən yanğın perimetr boyu yerləşən obyektlərə keçməsinə imkan verilmədən tam söndürüldü. Yanğının baş vermə səbəbləri araşdırılır. Təxminən 3500 kvadrat metr sahədə yerləşən boya sexinin ərazisində boya çənləri, qatqı materialları, eyni zamanda plastik qablar, qablarda yanğın hadisəsi baş vermişdi. Yanğının söndürülməsinə qısa bir zamanda, məhdudlaşdırmasına qısa bir zamanda nail olmuş, hazırda yanğının söndürülməsi işləri tamamlanır. Respublika təcili və təxirə salınmaz tibbi yardım mərkəzinə daxil olan çağırış üzrə hadisə yerinə 6 təcili tibbi yardım briqadası göndərildi. Qeyd edək ki, kliniki tibbi mərkəzin mətbuat xidmətindən verilən məlumata görə hadisə nəticəsində bir nəfər qadın tüstüdən zəhərlənmə diaqnozu ilə kliniki tibbi mərkəzin təcili və təxirə salınmaz tibbi yardım şöbəsinə qəbul olunub. Xəstəyə zəruri ilkin tibbi yardım xidmətləri göstərilir. Vəziyyəti orta ağırdır. Xatırladaq ki, yanğınla əlaqədar polis əməkdaşları tərəfindən vətəndaşların təhlükəsizliyi nəzərə alınaraq 8 noyabr prospektindən Süleyman Əhmədov küçəsi istiqamətində nəqliyyat vasitələrinin hərəkətində məhdudiyyət tətbiq olunmuşdu. Yanğın söndürüldükdən sonra avtomobillərin hərəkətinə tətbiq olunan məhdudiyyət aradan qaldırıldı.